Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Türkiyə və Azərbaycanın ötən həftə keçirdiyi birgə qardaş yumruğu təlimlərinin bir sıra bölgə ölkələrində yaratdığı əks-səda susmaq bilmir. Azərbaycanda keçirilən hərbi təlimlər təkcə Ermənistanı deyil, İran və Yunanistanı da narahat edib. Telegraf.com xəbər verir ki, bu barədə Türkiyənin Star qəzeti yazır. Fars və Yunan nəşirləri iki qardaş ölkənin əsas hədəfinin kiçik Ermənistan yox, Yunanistan və İran olduğunu iddia edirlər. Hər iki ölkənin mediası belə təlimlər üçün Ermənistanın çox kiçik olduğuna diqqət çəkirlər. Yunan mətbuatı Türkiyə-Azərbaycan silahlı qüvvələrinin Yunanistanla müharibəyə hazırlaşdığını iddia edir. Yunan mediasına görə, qardaş yumruğu təlimində məşq edilən çay keçid əməliyyatının Yunanistanla Türkiyə arasında yerləşən Meriç çayını keçmək üçün hazırlıq ola bilər. Yunan mediası daha irəli gedərək, Azərbaycan ordusunun Türkiyənin Yunanistanın Egey dənizindəki adalarına qarşı planlaşdırdığı mümkün hərbi əməliyyatlara qatıla biləcəyi iddiasını gündəmə gətirib. Türkiyə-Yunanistan gərginliyinin pik həddə olduğu vurgulanan xəbərlərdə iki qardaş ölkənin təlimlərinin bu atmosferə uyğun olaraq davam etdiriləcəyi bildirilib. Qardaş yumruğu İran mediasında sirkələyib. Molla rejiminə məxsus nəşirlər Türkiyə-Azərbaycan təlimlərinin İran İslam İnqilabı keşikçiləri korpusuna mesaj olduğunu iddia edirlər. İranda qardaş yumruğundan təşviş keçirdiklərini etiraf edənlər də var. Molla rejimi bu təlimi Sepahın oktyabrda Azərbaycan sərhədində keçirdiyi təlimə cavab kimi qiymətləndirir. Təlimin iki ordu arasında koordinasiyasını yaxşılaşdırmaq məqsədi daşıdığını bildirən Tehran mediası, qardaş yumruğunun taktiki hədəfinin İranın bundan əvvəl keçirilən manevrlərinin birbaşa əks olduğunu qeyd edir. Xəbərlərdə Türkiyənin təlimlər üçün Azərbaycana göndərdiyi F-16 döyüş təyyarələrinə diqqət çəkilir. Bu barədə ölkə mətbuatına danışan İranlı Cənubi Qafqaz üzrə ekspert Salar Saif Əddin bildirib. Azərbaycan bu təlimlərlə regionda əsas təhlükəsizlik narahatlığının və düşməninin Ermənistan deyil, İran olduğunu göstərir, din vurğulayıb. Noyabrın 20-sində başlayan qardaş yumruğu birgə təlimi ilə iki ölkənin silahlı qüvvələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi məqsədi daşıyıb. Təlimdə Türkiyə və Azərbaycanın bütün qoşun növləri iştirak edib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.